Liv Bonadea Hospitalının uzman həkim fizioterapevti Şaiq Mahmudov diz ağrılarının müalicəsində kollagen tibbi vasitələrinin tətbiqinin nəticələri mövzusunda çıxışı ilə bu videoda diz ağrılarının səbəbləri və klinik yanaşmaların fərqləndirilməsini izah edib. Reabilitasiya strategiyaları və inyeksiyon kollagen tibbi vasitələrinin kompleks müalicə planına daxil edilməsinin rolu şərh olunub. Deməli, mənim mövzum diz ağrılarının müalicəsində kollagen tibbi vasitələrinin tətbiqi və onun həm də eyni zamanda elmi araşdırmaların nəticələri haqqındadır. Mən özüm demək olar ki, qısa bir müddətdir, təxminən 2 il müddətə yaxındır ki, kollagen preparatlarının intraartikulyar inyeksiyalarından istifadə edirəm. Eyni zamanda bu çıxışımda öz təcrübəmdən olan sadəcə bir klinik halı sizinlə paylaşacağım. Diz oynağı anatomiyasını bu haqda yəni çox danışmaq istəmirəm. Diz bilirik ki, orqanizmimizdə ən çox yük daşıyan kompleks oynaqlardan biridir. Əsas oynağın strukturu bağlar, tendonlardan əlavə olaraq menisklərdir. Bunlar hansı ki, amortisasiya funksiyası görür. Diz ağrısı epidemiologiyasını nəzər salsaq, ümumiyyətlə bayaq Samir doktor qeyd etdi, əzələ skelet ağrılarının ən birinci statistikada bel ağrısı gəlirsə, ikinci yerdə isə diz ağrıları gəlir. Tədqiqatlara görə dünya əhalisinin təxminən 60%-ə yaxını həyatında bir dəfə də olsa diz ağrısından şikayət edir. Bu 45 yaşdan yuxarı hər 4 nəfərdən birindədirsə, 75 yaşdan yuxarı demək olar ki, 2 nəfərdən birində diz ağrısı, diz patologiyası görülür. Təxminən bu hesablamalara görə 2050-ci ildə 1 milyarda yaxın insan diz ağrısından şikayət edəcəkdir. Bu da o dönəm üçün öngörülən əhali sayının təxminən 1/10 deməkdir. Ümumi əlillik statistikasında isə diz xəstəlikləri 11-ci yeri tutmaqdadır. Diz ağrısının səbəbləri burada bayaq bizim doktorumuz da izahlarını verdi. Degenerativ səbəblər, iltihabi xəstəliklər, travmatik zədələnmələr, aşırı diz oynağının istifadəsi, bu daha çox idmançılarda gördüyümüz problem olur və artıq çəki, həyat tərzinin düzgün olmaması və müxtəlif travmadan sonra olan deformasiyalar uzun müddətdə diz ağrısına gətirib çıxarda bilir. Xroniki diz ağrısının patofiziologiyasını qısa sxem şəklində versək, mexaniki stres nəticəsində yaranan iltihabın nəticəsində sinir uclarında qıcıqlanma, neyral həssaslıq və nəticədə xroniki ağrı yaranır. Simptomlara gəldikdə isə burada deməli ağrı, şişkinlik, oynaqda hərəkət məhdudiyyəti, oynaqda stabilliyin pozulması əsas simptomlar şəkildə qarşımıza çıxır və yanaşı gedən simptomlar isə qızartı, istilik, bu iltihabı və yaxud da infeksion bir proseslə də əlaqəli ola bilər, krepitasiyalar, deformasiyalar və oynağın hərəkət amplitudasının azalması qeyd edilə bilər. Diz ağrılarında diaqnostika isə İlkin olaraq anamnez və xüsusi funksional testlər, bu xüsusi testlər vasitəsilə biz ilkin fikrə çatırıq və daha sonra radioloji görüntüləmə üsulları ilə patologiyadan asılı olaraq eyni zamanda qan analizləri, bayaq doktorun da qeyd etdiyi kimi iltihabi mediatorlara məsələn baxa bilərik və yaxud da hər hansı bir efuziya yığılıbsa dizdə onu aspirə edib laborator müayinəyə, artrosentezə göndərib oradakı nəticəyə əsasən müalicəmizi yönləndirə bilirik. Müalicə metodları isə konservativ müalicə və cərrahi müdaxilələr olmağı 2 yerə bölə bilərik. Cərrahi metodları deyinməyəcəm, açıq və qapalı üsulla bir çox üsullar yerinə yetirə bilir. Əsas konservativ müalicə metodlarında ilkin olaraq həyat tərzinin dəyişikliyi, fizioterapiya müalicəsi, müalicəvi məşqlər, burada fizioterapiyada elektroterapiya ilə müalicə məşqi əslində bir yerdə qeyd edilmək olar. Dərman müalicəsi, burada qeyri-steroid iltihab əleyhinə preparatlar, ağrı kəsicilər və digər preparatlar istifadə olunur. Eyni zamanda ortezlərin istifadəsi və oynaqdaxili və ya ətrafi inyeksiyalar müalicə metodu olaraq istifadə olunmaqdadır. Dizin ilkin kəskin zədələnmə mərhələsində müdaxilə illərlə RICE akronimi istifadə olunurdu. Bu hansı ki zədələnmiş kəskin dövrdə oynağın, burada mənim özüm diz olduğu üçün dizi qeyd etmişəm, oynağa istirahət vermək, buz tətbiq eləmək, bandaj istifadəsi və oynağı belə də ürək səviyyəsindən yuxarıda tutmaq məsləhət görünürsə, artıq son illərdə bu akronim yerini
Peace and Love belə deyək, akroniminə vermişdir. Bu müalicə metodunda ilkin kəskin dövrdə tamam zədələnmiş oynağın qorunması, yenə də oynağı ürək səviyyəsindən yuxarıda tutmaq bu qan dövranını azaldaraq ödem yaranmasının qarşısını almağına kömək edir. Eyni zamanda kəskin dövrdə istifadə olunan anti-inflamatuar, qeyri-steroid iltihab əleyhinə dərmanlar və buz tətbiqi artıq məsləhət görülmür. Ola bilər ilkin dövrdə ağrıya təsir göstərir, lakin toxumanın regenerasiyası və özünü bərpa müddətində daha da uzatlığı son tədqiqatlarda müşahidə olunmuşdur. Burada eyni zamanda yenə kompressiya bandajlarından istifadə məsləhət görülür və burada ilkin olaraq bir də travmanın xəstəyə detallı şəkildə izahı, yəni xəstənin məlumatlandırması əsas rol oynayır ki, xəstə deyəlim ki, dizindən kəskin bir travma almışdır, hələ ki ilkin müdaxilə və ya həkimə müraciət etmədən hər hansısa bir başqa gərəksiz bir tibbi müdaxilələr və yaxud da yəni loru dildə desək bizdə sınıqçıya və çıxıqçıya getməsin, öz probleminin nə olduğunu dəqiq bilib məlumatlı şəkildə düzgün davransın. Digər mərhələdə isə düzgün yükün seçilməsi, oynağa xəstənin mental olaraq pozitivə kökləmək və qan dövranını artırmaq üçün bu həm də zədənin sağalmasına kömək rol oynayır. Hansı ki, zədələnmiş oynağa, buradan biz dizi nümunə götürsək, dizi ağrını artırmadan edilə biləcək hər hansısa bir kardio məşqlər sağalmanı sürətləndirir və daha sonra oynaqda hərəkətliliyin bərpası və gücləndirilmə məşqləri verilə bilir. Konservativ müalicədə bayaq qeyd etdim, biz əsas fokuslanıcı oynaqdaxili inyeksiyalara, burada diz problemlərində əsas istifadə olunan oynaqdaxili inyeksiyalar kortikosteroidlər, hialuron turşusu, trombositlə zəngin plazma və kollagen inyeksiyaları əsas istifadə olunmaqdadır. Kollagen haqqında məndən öncə artıq kolleqalar ətraflı məlumat verdilər. Bu, insan orqanizmində birləşdirici toxumanın ən əsas xam maddəsidir və demək olar ki, bədəndə 30% zülalların bədəndə olan zülalların 30%-ni təşkil etməkdədir. Diz ağrılarında niyə kollagen istifadə edirik? Bu suala cavab olaraq ilkin olaraq 3 belə deyək parametri qeyd etsək, qığırdaq və bağların əsas strukturu olduğu üçün bayaq qeyd etmişdim. Eyni zamanda hüceyrə xarici matriksin regenerasiyasını təmin etdiyi üçün və iltihabı modulyasiya etməsi. Bunların nəticəsində oynaqda olan ağrıda kəskin azalmalar müşahidə olunur. Bu, indi mən bundan sonraki slaytlarda edilən tədqiqatlar və o tədqiqatdan sonraki nəticələri sizinlə paylaşacağım. Daha öncəsində inyeksiya üçün istifadə olunan kollagen növləri qeyd edildi. Kollagenin demək olar ki, bütün növləri, kollagen tip 1, 2 peptidləri və çarpaz birləşmiş kollagenlər istifadə olunmaqdadır. Təsir mexanizmi əslində xondrositləri stimulyasiya etməsi, hüceyrə xarici matriksin sintezini sürətləndirməsi və xüsusən artritlər zamanı hüceyrə apoptozunu sürətləndirən metal proteinazanın aktivliyini azaltması nəticəsində qığırdaq zədələnməsini, qığırdağın degenerasiyasını yavaşlatması əsas rollardan biri olur və eyni zamanda bunların nəticəsində oynağın viskoelastikliyini artırır və ağrını, oynaq ağrısını xəstənin az hiss etməsinə səbəb olur. Mən burada sizinlə 2 tədqiqatı paylaşacağım. İlkin tədqiqat 2021-ci ildə PubMed platformasında paylaşılmışdır. Bu tədqiqata əsasən 200 təsadüfi 200 pasiyent seçilmişdir. Bu pasiyentlərin sayları da yenə təsadüfi olaraq hər birində artroz 2-ci, 3-cü dərəcə, bəzilərində patellar xondromaliyası, bəzilərində isə digər qığırdaq defektləri qeyd olunmuşdur. Bu pasiyentlər 100-102 qrupa bölünmüş və bir qrupa kollagen inyeksiyası edilmiş, digər kontrol qrupa isə plasebo qrupuna isə natrixlosalin fizioloji məhlulu inyeksiya edilmişdir və 24 həftəlik müşahidənin nəticəsində
kollagen istifadə edilən qrupda 20-40%-ə yaxın ağrılarda azalma müşahidə edilmişdir. Digər bir çalışma isə bu daha çox case report olaraq da qəbul edə bilərik. 2 pasiyent götürülmüşdür. İkisində də MRT müayinə nəticələrində Grade 2 artroz qeyd edilmişdir və bu pasiyentlərdən biri 50'li yaşlarda, digərisi 70'li yaşlarda olmuşdur. Hər birinin anamnez hekayəsində 6-7 il müddətində artrozdan şikayət etdiyi və xüsusən də diz ağrısından şikayət etdiyi qeyd olunmuşdur. Bunları demək 10 il müddətində 5 il müddətində hər birinə 6 aydan bir hyaluron inyeksiyası edilmişdir, 10 inyeksiya edilmişdir. Bunlarda ağrının azalması müddəti təxminən 6 ay, hər inyeksiyadan sonra 6 ay olduğu qeyd olunur. Daha sonradan isə bu pasiyentlərə hər birinə 6 ay arayla 2 dəfə kollagen inyeksiyası edilmişdir və nəticədə hyaluron inyeksiyasının müddəti ilə kollagen inyeksiyası müddətində ağrısız müddət demək olar ki, eyni olmuşdur. Bu da hyaluron turşusu inyeksiyası ilə və kollagen inyeksiyasının nəticələrinin eyni olduğu iddiasına bir nümunə olaraq göstərilə bilər. Bir çox meta-analizin topladım mən və əsas nəticələr buradan çıxan nəticələrdə kollagen inyeksiyaları plasebo qrupu ilə birlikdə müqayisədə diz artrozunda ağrı və funksiyalarını yaxşılaşdırır və bəzi klinik tədqiqatlarda hyaluron turşusu ilə bənzər təsirə malik olduğu göstərilmişdir. Necə ki, bundan əvvəlki tədqiqatda qeyd etmişdim. Hidrolizə olmuş kollagen hyaluron və PRP-yə nisbətən daha uzun müddətli nəticələr göstərmişdir. İnyeksiyaların təhlükəsiz profili qənaətbəxş olmuşdur. Heç bir ciddi reaksiya və təsirlər qeydə alınmamışdır. Bu çalışmaların amma məhdudiyyətləri əsasən inyeksiyalar vaxtı hər çalışmada müxtəlif kollagen tiplərindən istifadə olunması və heterogenlik çalışmaların nəticəsinin dəqiqliyinə biraz kölgə salmaqdadır və uzun müddətli randomizə nəzarət tədqiqatlarına haqqında məlumat az olması bu çalışmaların daha da təkmilləşdirilməsini bizə bildirir. Eyni ilə burada da yenə eyni meta-analizlərin plasebo qrupu ilə WOMAC və VAS WOMAC funksional şkalası və VAS ağrı şkalası ilə birlikdə 40% ölçümlər nəticəsində 40%-ə daha yaxın, bəzilərində daha az nəticələr göstərdiyi görülmüşdür. İntraventrikulyar inyeksiyaların müqayisə cədvəlini burada nəzərə salsaq, kollagen hyaluron turşusu və PRP dediyimiz trombositlə zəngin plazmanı müqayisəli götürsə bütün parametrlərdə demək olar ki, kollagen onlardan geri qalma, hətta bəzi təsir müddətində uzun müddət təsir göstərməsi hyaluron turşusundan daha üstünlük göstərir. Lakin yenə də randomizə tədqiqat, uzun müddətli, geniş spektrli elmi tədqiqatların az olması digər üsulların yanında daha belə deyək, üsulların yanında zəif qalmasına gətirib çıxarır. Demək, kollagen inyeksiyalarında əsas pasiyent seçimi önəmlidir və diaqnozu düzgün seçmək önəmlidir. Burada əsas pasiyent seçimimiz 40-75 yaş arası 2-ci, 3-cü dərəcəli artrozu olan pasiyentlərdir və çəkisi, yəni boy çəki indeksi 35-in altında olması məsləhət görülür. Çünki bundan yüksək çəki varsa ilk olaraq biz pasiyentin bu obezitəsini müalicə etməliyik ki, daha sonra oynaqlarda düşən təzyiq azalsın və əsas qığırdaqların probleminə yönələk. Digər göstərişlər isə əsasən müalicə prosesində kompleks müalicələrin bir parçası olaraq tətbiq oluna bilər. Bayaq Samir doktora verilən sual kimi fizioterapiyadan öncəmi, sonramı deyil, əgər klinik göstəricilər buna uyğundursa, kompleks bir müalicəni, həm fizioterapiya, həm müalicə məşqlər və kollagen müalicəsi inyeksiyaları birlikdə gedərsə, nəticələr daha yaxşı olur və bu haqda mənim öz klinik halımda da
tətbiq açıqlama verəcəm indi. Deməli, istifadə protokolu oynaqdaxili tətbiq olunur. Supralateral bölgədən və yaxud da texnikalar müxtəlifdir. Dizə daxil olunur. Aseptik şəraitdə, ambulator şəraitdə icra oluna bilir. Ultrasəslə də istifadə etmək olar. Onda daha dəqiq, daha ultrasəs nəzarətində prosesin dəqiqliyini artıra bilirik. Və istifadəsi bir flakon 2-4 ml olaraq 3-5 həftə, yəni problemdən və xəstə individualına asılı olaraq bəzən 6 seansa kimi artıra bilir, həftədə bir dəfə olmaqla və problemlərin ağırlıq dərəcəsinə asılı olaraq 6 aydan bir və yaxud da ildə bir bu müalicə kursu təkrarlana bilir. Bu öz klinikamızda yəni tətbiq etdiyim Quna preparatının oynaqdaxili inyeksiyası haqqında danışmaq istəyirəm. Bizim bu pasiyent 52 yaşında qadın, 2 ilə yaxın diz ağrılarından şikayəti var idi. Yəni, heç bir anamnezində xroniki xəstəliyi yox idi və travma hekayəsi də yox idi. Deməli, MRT müayinəsində menisk yırtığı yoxdur və grade 2 artrozu var idi, təsdiqlənmişdi. Daha öncə digər müalicə metodları, digər mərkəzlərdə müalicələr almışdı. Əsasən bunlar qeyri-steroid əleyhinə, qeyri-steroid iltihab əleyhinə preparatlar istifadəsi olmuşdu. Qısa müddətli təsiri vermişdi bu müalicə. Daha sonra fizioterapiyalar, elektroterapiya almışdı. Lakin ağrı şkalasından 10 ballıq şkala götürəndə 2-3 Voz şkalasında azalma müşahidə olmuşdu, amma yenə əsas ağrısı qalmaqda idi və normalda mən ilk müraciət edən xəstəyə direkt oynaqdaxili inyeksiya edəksənə demirəm. Digər konservativ müalicələri ilə gedişatına başlayıb daha sonra inyeksiyaları edirik və bir yerdə kompleks şəkildə alınır. Burada xəstədə artıq bu proseslər getdiyi üçün və xəstənin şikayəti qaldığı üçün xəstəyə deməli oynaqdaxili Qunanın MDNI preparatını istifadə etdim və həftədə bir dəfə olmaqla 3 həftə müddətinə müalicə prosesi getdi və inyeksiyaların nəticəsində deməli ağrısında anlamlı şəkildə yaxşılaşma müşahidə olundu. Bu, bir ayın sonunda skalasında hardasa 4 ballıq fərq müşahidə etdik. 3 ay sonunda 5 ballıq fərq hiss edirik. Artıq pilləkən çıxmada çətinliyi azalıb, hərəkət məhdudiyyətində geriləmə və daha aktiv özünü hiss etdiyini qeyd etmişdi pasiyentimiz. Bu inyeksiyaların təhlükəsizlik profili haqqında qısaca desək, orqanizm tərəfindən yaxşı qəbul olunur, ümumi toksik təsir olmur. Mən çalışmalarda da görmədim və öz praktikamda da hələ belə bir şeylə qarşılaşmamışam. Sadəcə istənilən oynaqdaxili inyeksiyada olan reaksiyalar kimi yüngül, zəif qızartı, dizdə şişkinlik, ağrı və qısa müddətli hərəkət məhdudiyyəti yarana bilir. Mən özüm praktikamda rast gəlməsəm də çalışmalarda çox nadir hallarda allergik reaksiya və əgər düzgün şəraitdə icra olunması infeksiya riski qeyd olunmuşdur. Sonda kollagen inyeksiyaların üstünlükləri və mənfi tərəfləri haqqında məlumatlar deyəcəm sizə. Üstünlüklər əsasən qeyri-cərrahi üsul olmağı, pasiyentə qısa müddətli ambulator şəraitdə icra olunması və bayaq qeyd etdiyim təhlükəsizlik profilinin yaxşı olması, simptomların azalması, ağrının azalmasındakı yüksək effektivliyi və bu ağrı azaldığı üçün oynaq funksiyasında xəstənin hərəkətliliyinin də artmasını müsbət təsir kimi göstərə bilərik və eyni zamanda fizioterapiya ilə birlikdə yanaşı istifadə oluna bilməsi inyeksiyaların üstünlüyü sayırıq. Məhdudiyyətlər isə, yəni istifadəsini məhdud və gələcək perspektivləri haqqında desək, yenə də bayaq qeyd etdiyim geniş spektrli və uzun müddətli tədqiqatların olmayışı və regenerativ təbabətdə istifadəsi ilə bağlı yeni tədqiqatların az olması digər tətbiq olunan inyeksiyalarla bağlı müqayisədə bizi biraz geriyə salır. Nəticə olaraq götürsək, demək kollagen inyeksiyaları yəni gələcək üçün perspektivli yanaşmadır və hal-hazırda bir çox
istiqamətdə kollagen inyeksiyalarının tədqiqatları getməkdədir, lakin nəticələrinin hələ ki paylaşımını gözləyirik. Demək, ağrının azalması, ağrı azalması nəticəsində funksiyanın yaxşılanmasında effektivliyi və multimodal müalicənin bir parametri olaraq istifadə oluna bilməsi və bir də xəstəliyin gedişatını dəyişdirmə potensialı haqqında tədqiqatların aparılması tamamlanarsa, nəticə olaraq kollagen inyeksiyası diz ağrılarında ən optimal istifadə olunan inyeksiya növlərindən biri olacaqdır. Təşəkkür edirəm.